Valeykum salam. Bu sol belədir ki, cənnətdə insan öz zövcəsi ilə bərabər olur. Bu tam olaraq nə deməkdir və bir insan evlənmədən şəhid olsa, o cənnətdə kiminlə bərabər olar? Əlbəttə e, ki, qardaşım, əgər bir əl ər arvad mömin olublarsa, iman ehli olublarsa və inşallah onlar hər ikisi cənnətdə də bir-birinin əl ər arvadı olacaqlar. Yəni bu qayda budur, hədisdə də bu cür gəlib və ayətləri də bu cür xitab olunur. Yəni bildirilir ki, mömin kişilər qaltınlar, əgər iman etsələr və ikisi də cənnətə düşsələr, hər ikisi bir-birinin əravadı olulmaz. Və onlar bir-birindən əsib olurlar. Amma o şəhidlər ki, evlənmadan şəhid olublarsa, yəni bu dünyada evlilik görə bilərsə, o zaman Allah Subhanahu taala ümumi olaraq şəhidlər heyətinin mükafatlarından biri də budur ki, Allah subhanu teala onlara qiyamət günu 72 hureyn nəsib edir. Yəni adi cənnət kişiləri 2 hureyn olanda, şəhidlər isə 72 hureynlər olur. Bə yəni, bu da Allahın onlara verdiyi lütfüdür. Aleykum assalamu. Sol belədir ki, ə, mən qadın malları satıram, üzr istəyirəm. Bu açıq ə, açıq geyinən qadınlar kapulon falan geyinir, ondan satıram. Bu oldu günah qazanıram mən. Pisliklərdə bir-birincə kömək etməyin gəlib. Eee qardaşım, eee təbii ki, əslində eee qadının geyindiyi kapulondu, falandır. Bunu e, normalda müsəlman qadınlar da geyinir, adi qadınlar da geyinir. Yəni evdar qadını da geyinir, açıq-saçı geyinənləri geyinir. Bəli bu ümumi bir libas formasıdır. Yəni biz konkret olaraq deyək ki, yox papon satmaq olmaz, o olmaz və olmaz. Bu birəs e, hardasa çətinləşdirmiş kimi oluruq. Çətinləşdirmiş kimi olur. Düzdür. E, təbii ki hər bir qadın özü ayrı-ayrı e, nöqtəyə nəzərdən e, libasını alır və özü istədiyi kimkini, biz onun e, onu biz konkret olaraq məhdudlaşdıra bilmirik. Amma e, sənin satdığın yəni kapronçı deyirsən, yəni o, o kapron və onun kimi libaslar əsl mübahdır, əsl mübahdır. Amma yox e, görsən ki, açıq-açıq, açıq-aşkar, açıq, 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 yəni belə deyim, açıq-saçıq açıq qadınlar ki, gəldiyik zaman onlara gül-gülvari dəvət etəsən kifayət edir. Əgər bunu bacarmırsansas ə, yəni e, nəsət deyə bilməyirsə, nəset elə bilməyəcəksə, e, o zaman bil ki, yəni sənin işin əslində halaldır. Sənin işin əslində halaldır. Çünki sənin o kaftan girməyinlə o hansa bir günah törətmiş olmur. O e, sadəcə elə onsuz da elə zaten o günah eləyəndir. Və e, yəni sənin satdığın e, əşya, yəni geyim əşyası O özü özlüyündə qadın günaha sürüşlənmir. Məsəl üçün siz ətir olsa, bir az ciddi olardı ona görə ki, ətir vurub çiçəy sürtən qadın, yəni onun ətirinin iyinə duyan kişi də sanki zənin etmiş kimi olar bu ilə. O ətir birəs ağır məsələdir. Birəs insan fişirləşməzəd eləməlidir. Amma bu kafron da, falandır. Bunlar adi libas növlüdür ki, onu hər bir qadın geyinə bilər ərim isəlman qadında yerinə bilər, adi qadında yerinə bilər. Yubkasını, donunun altından. Onda biz konkret olaraq ki, bu ə, haramdır olmaz, bir az çətindir. Demək. Aleykumussalam. Sol belədir ki, zövcə ilə cəmid qolsam yaxşıdır. Ə, ə, yaxşıdır. Atamız zövc zövcə atamla qılmır namaz, qılmır namaz. Deyir, utanarım bu haqqda nəsit edərdiz də. Bu e, qardaş sualı elə yazsın, xahiş edən başa düşmək olsun. Hər sözdən sonra nöqtə qoymusan, bilmir sənin cümlən harda başlayır, harda bitir. Yəni ümumiyyətlə bu qardaşların bəziləri də belə edir, hər sözün sonra nöqtə qoyurlar. Bu niyə lazımdır ki, hər sözün sonra nöqtə qoymaq? Nöqtə e, bitmiş bir cümləni ifadə edəndən sonra qoyulur və oxuyanda da başa düşsən ki, cümlə harda başlayıb, harda bitib. Sən hər sözdən sonra nöqtə qoyumsan, tuta bilmədim ki, konkret ki, birəs nə demək istəsən. Hər də oldu elə başa düşdüm ki, e, deməli, e, sən atanla zövcanla bir yerdə namaz qılmaq istəsən və rövzən utanır. E, bunun üçün utanmaсына gərək yoxdur. Buna görə şey, sən atanla, atanla namaz qılanda, siz ikinizin yan bayən diyansız və zövcan da sənin artısın arxınızda diyandır və e, sizin atanız öz övçənizin namaz qılan yerdə görmür. Yəni burada inşallah ki utanmalı bir şey yoxdur, əksinə burada böyük bir səlavatdan məhrum olma var. Çünki e, cəmaatla qılınan namaz fərd namazı e, tək qılınan namazdan 27 dəfə çoxdur. Buna görə siz yoldaşlarınıza başa salın ki, yəni qadın kişilərin arxasında dayanır. Yəni utanırsız da belə namazın qılsın, salam verişin çıxsın, keçin o bir otağa. İnşallah ki, süpr problem budur, hiss etsə də ki, səbətdən özünü məhrum eləməsi. Aleykumussalam. Bu fəal belədir ki, qadınların təhsili necə olmalıdır? Qadın kişi bir yerdə təhsil ala bilmir. Təkcə qadınlar üçün də universitetlər çox azdır, sünnə uyğun olaraq qadınlar necə elm almalıdır? Və təbii ki, biz elə bir cəmiyyətdə, elə bir dövlətdə yaşayırıq ki, burada demək olar ki, qadın və kişi ayrı-ayrıdır. Qadın və kişi ayrı-ayrı deyil, yəni bir məktəbdədir, bir universitetdədir. Yəni və əgər qadının elm almaq vacibdir, təbii ki, qadınlar elmə, elməlməlidir, saladlanmalıdırlar. Amma e, mövcud olan fitnəni də nəzərə almaq lazımdır. Mövcud olan fitnəni qadın, kişi qarşısını, yəni tələbələrin bir yerdə oxuması və, və s sər orta məktəbdə istərsə dəsə universitetdə, yəni bunu nəzərə almaq lazımdır. O gözlənilən fitnələri nəzərə almaq lazımdır, daim çəkindirmək vacibdir. İndi əgər olarsa ki, qızlar ayrı, o otursun, qadınlar ayrı, yəni kişilər ayrı oxusun, ayrı universitetdə, qadınlar ayrı, bu lap yaxşı. Onda bildiyim qədər hələ ki bizim universitetdə, bizim dövlətlərdə belə bir məktəb, belə bir universitet yoxdur. Amma varsa da, kimsə də bilirsə də üstün niyona versə daha yaxşı olar çünki fitnədən qorunmuş o'lar. Amma qadını təhsilsiz buraxmaq olmaz. Qadın təhsil almalıdır, öyrənməli, bilməlidir. Amma bunud da henaşı o qadın kişi qarşılığında baş verən fitnəni də nəzərə almaq lazımdır. Aleykum salam uduqarda sual verir dedik ki, e, gəlin qayınanasına, qayınatasına mama papa deyə bilərmi? Yəni əgər onun içindən, yəni qəlbindən keçirsə ki ona həqiqətən öz qızları kimi idilərsə və içindən keçəcək ona ana da ana ata desin, o desin problem yoxdur. Amma kimsonu məcbur edəməsin. Yo sən belə deməsən, belə eləməsən, belə bir şey yoxdur. Amma qadın görsə ki, onun həqiqətən də içindən elə bir şey gəlir. Çünki ona qaynana, qaynata yad olsa da bunu öz qızları kimi qayğı göstərlər və qadının içindən gəlsə mama, papa demək, o desin problem yoxdur. Aleykumussalam, rahmetullah. Rekorduş sual verir ki, tanxdığım bir e, qadın var, təxminən 1 yaş 60 sad civarında olar. oğlu ailə qurub gedib və bu qadın da tanışdır və məni görəndə deyir ki, tək qalmışam, gəldəy mənə e, ziyarət elə, zəd. Qardaş edir ki, bilirəm getməyə olmasın, ha, məhrəmdir. Amma WhatsApp-la e, dini nəsə göndərməyə, yazışmaq elmir olar mı? Yəni niyyəti, onun da niyyəti, mənim də niyyətim aid məsələdir ki, bəlidir nədir? Amma yaxşı qadındır, tək qalıb, belə olar yoxsa olmaz. Ümmətlə yaxşı olar ki, onun oğlu elə evlənib, elə anasını tək qoymasın, çünki anasını tək qoymaq düzgün deyil. Əgər o anasını tək qoyub gedibsə artıq, o zaman və o sizin tanıdığınız qadındırsa, yaxşı olar ki, yəni onun evinə ziyarətə gedəndə ya yoldaşınla gedəsən, ya oğlunla, ya qızınla, ya öz ananla gedəsən ki, yəni tək olmasın, təkliyi olmasın. Çünki e, deməyin ki, yaxşıdır, filan pesməşən. Yəni şeytan hər bir halda, yəni fitnə, fəsad vəsstəsə salar. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm belə deyib ki, ya bir kişi ilə, ya bir qadın bir ot olarlarsa, onların üçüncü şeytan olar. Yəni burada Allah rəsulullah sallallahu əleyhi və səlləm ə ortada yaşı deməyib. Yəni neçə yaşından sonra tək yola neçə yaşda olmaz. Yəni hədis uyumu oldu, ustu müallimlər deyir ki, burada ümumdür. Yəni ay 60-dan yuxarı olar, 60-dan aşağı olmaz və hətta da 40-dan yuxarı olar, 40-dan aşağı olmaz. Belə bir ölçü yoxdur. Yəni fitnə ilə fitnədir. Hər zaman fitnə ola bilər. Amma WhatsApp-la yazışmaqdan eləməkdənsə o da özü də bir fitnədir. Ən yaxşısı elə bu evinə ziyarətə getmək və yanında ya ən yaxşı yoldaşın olsun, ya uşaqların olsun. Gedəsən yaxşı qadında dəyərsə eləyəsən, keyfini halını soruşasan, eləsən çıxıb gələsən. Ən yaxşısı budur, yenə yəni, tək olmayasan. Ziyarətə gedəndə yanında kimçi olsun. Və alaykumussalam, qardaş xoşə deyir ki, əminin yoldaşı ilə, yəni yaşından aslı olmayaraq, o ilə əl verib görüşmək olarmı? Yox, qardaş, görüşmək olmaz. Çünki o naməhrəm sayılır. Düz əmi-əmi olsa da, amma onun yoldaşı naməhrəm sayılır. Valeykumussalam və təsəllü. Belədir ki, şəriətdə qız ə, qız sünnət edən bir şey varmı? Qızlar da mı sünnət olur? Hansı, hansısa biri ölkədə ə, ölkədə buna qabağa qoyuldu, bilmək istəyirəm. Şəriətdə belə bir şey varmı? Bəli, şəriətdə belə bir şey var. Yəni sünnət həm oğlanlar üçün var, həm qızlar üçün var amma qızlardan fərqli olaraq oğlanlar üçün mütləqən olaraq vacib salır, amma qızlar üçün isə halına baxır. Düzdür, dörd məsələdə ixtilaf var. Məsəl üçün Şafi məzhebininə görə e, sünnət hətta qadınlar üçün belə vacibdir, amma səhib odur ki, qadın halına baxmaq lazımdır. Əgər qadının e, yəni sünnət olunmaq ehtiyacı varsa, o sünnət olur. Yox əgər ehtiyac yoxsa, o zaman onun üçün vacib deyil. Aleykum salam flosal qardaş, sülh verir ki, axşam adı paltarımı olar. Bəli, olar qardaş. Aleykum salam flosal belədir ki, bir qadın əlindən xəbərsiz onun malından, pulundan bir kiməsə verərsə, verdikdən sonra əlindən halalıq istərsə, bu necə başa düşmək olar? Təbii ki, bu qadın düzgün eləmir. Ərinin malına, mülkünə izasəti toxunmalı deyil. E, və əgər bunu edibsə də belə Ə, yəni əri ona başa salsın, düzü halallıq versin ona, hər qəlbdə inşallah ki, sədaqə verib, amma başa salsın ki, sənin ixtiyarın yoxdur məndən xəbərsiz mənim mülkümə kim sədaqə verməyə. Qoy ona başa salsın. Amma artıq edibsə, inşallah ki, yaxşı başa düşün. Yəni çox incitməyin. Amma nəsit edin, başa salsın ki, gələndə halallıq verməyəcəm və sənin də şəriətəcə ixtiyar vermiyi ki, Sən mənim malıma, mülküm kimi sədaqə verəsən, qoy ona başa salsın və bildirsin. Və alaykumussalam, rahmetullah. Bir bacı sual yazır, deyir ki, uşağımın 3 yaşı var, həkimə aparmalıyam. Yoldaşım şəhərdədir. Qaynımla şəhərə getmək istəyir. Uşağımla mən qaynımla gedə bilərəmmi, yəni şəhərə? Ə, əslində sizin uşağınız körpə uşaqdır və sizin yanında sizin məhrəmiz olmadığı üçün Sizin qayınınızla şəhərə getməyin düzgün deyil. Yaxşı olar ki, yanınızda ya sizin ananız olsun, ya yoldaşınızın anası olsun, ya sizin qayınımız öz o yoldaşı ilə gəlsin. Yəni sizin aranızda ə, məhrəm kimisi olsun. Aydındır? Yəni sizdə siz tək o tək körpə uşaqla bu vəziyyət düz alınmır. Amma sizin ikinizin biriniz ya ananız, ya bacınız yanızda olsa, olsa Allah nəzərinlə inşallah ki bu Cü şəhəri getməyiniz, yəni problem olmaz. Amma yox, yəni, aranızda məhrəm olmadığı üçün, yəni sizin o körpouşaqla birbaşa şəhəri getməyiniz, yəni şəriət şəriətin qadağalarına, yəni uyğun gəlir. Yəni bu şəriətlə qadağandır. Çünki Allah rəsul sallalləm o qadın ki, məhrəmsiz bir yerə gün səfər elisə, Allah rəsul onu yəni qadağa edib Yəni o qadına o səfəri qadağan eliyib. Ona görə yaxşı olar ki, sizin aranızın anası müştərək e, məhrəminiz olsun və ya da ki, ayrağıdır məhrəmiz olsun, fərqi yoxdur. Yəni ya bacınız, ya ananızsınızdolsun ki, siz bu qadağanı düşməyəsiniz. Və alaykumussalam və rahmetullah. Sual belədir ki, bir bacı ölümdən çox qorxur. Eşləndik ki, kimsə vəfat edib çox qorxur. Bu nə ilə əlaqədar ola bilər? Bu vəhsəsədirmi? Yox, şərt deyil bu vəsvəsə olsun. Ola bilər məsəl üçün insan eee həyatın hansısa bir vaxtında bir ölü görüb və o ölü e, həmen insanı çox qorxudub. Və o bu vəhalıqdan da həmen ölü insana qarşıında eee bir fobiya yaranıb. Bu normal bir şeydir, amma bunun müalicəsi var. Bunun müalicəsi var. Eee təbii ki, səhər axşam zikirləri, istənil Quran oxumaq Və həmçində tez-tez xəstə ziyarətinə getmək, bütün bunlar hamısı inşallah ki bunun müalicəsidir. Bunun müalicəsidir. Yəni insan ola bilər ki, hansısa bir ömrün hansısa bir vaxtında bir insan görüb, öləl insan və ya ölümə yaxında olan insan və bu da onun nəzərində həkk olunub və daima gözünün qarısındadır. Xatırlayır onu. Amma müalicəsi isə Təbii ki, gündəlik Quran oxumaq, gecə zikrlərinə riayət etmək, hər gün səhər axşam zikrlərinə riayət etmək və inşallah bu səbəblə də Allahın izni ilə də ondan çıxıb gedəcək. Və alaykumussalamun və rahmetullah. Bir bəzi sual yazır deyir ki, mənim 12 bağırsaq, 12 barmaq bağırsağımda yara var. Ramazan orudunu cəmi 8 gün tuta bildim. Ağrılarım şiddətləndi, deyə ağrım şiddətləndi deyə tuta bilmədim. Şəvallə də 3 günü tuta bildim. 4-cü günündə isə ağrılarım oldu, orucumu azdım. Bilmək istəyirəm ki, tutmadığım Ramazan oruzları mənə qəzadır mı? Kəffarəsini belə ödəməyə imkanım yoxdur. Əvəllə Allah Subhanahu taala deyir ki, Allah Subhanahu bütün müsəlman xəstələrimizə şəfa versin, acil şəfa versin və bütün kasıbların ehtiyaclarını Allah Subhanahu taala aradan qaldırsın. O ki, qaldısa ki, xəstəlik ucu batından oru susmayanlar İslam dinində iki cür xəstəlik növü var. Sağalan xəstəliklər və xroniki xəstəliklər. Sağalan xəstəliklər müəyyən bir müddətdən sonra sağalma sağalan xəstəliklərə deyilir. Yəni o insanlar əgər o cür xəstəlikləndilərsə, onlar oruç tutmurlar. Əgər o xəstəlik ondan oruca mane idisə, oruç tutmurlar. Amma sağalandan sonra oruzların qəzalarını tuturlar. Amma xroniki xəstələr, hansı ki o xəstəlik sağlam xəstəlik deyil. O daim insandadır, insan e, o sağlam xəstəlik deyil, daim insanla birdir. Sadəcə insan müəyyən addə e, dəvə dərman vasitəsi ilə müəyyən dəva-dərvan vasitələrlə insan həmin xəstəlik balansda saxlayır. Yəni artmağına qoymur. Bu xəstəliklərsə oruç tutmurlar. Onda isə hər günə bir dənə kasıb miskin yedizdirirlər. Əgər bu bacı da bu 12 bağırsaqdan əziyyət çəkirsə, o ağrılardan əziyyət çəkirsə, bu sağlam xəstəlikdirsə, qoy tam müalicə olunsun, sonra orucunu tutsun. 4 ay, 5 ay, 6 ay fərq eləməz. Hətta 1 il belə müalicə olunursa, bəli, qoy müalicə olunsun, qutarsın, sonra oruzlarını qəzalanı tutar. Amma yox, o bacıda bu xəstəlik sağlam xəstəlik deyilsə, yəni sağlam xəstəlik deyilsə, O zaman hər günə bir dənə kəsib miskin yedizdirməli. Amma bu gün onun imkanı yoxdusa, deməli o bu gün yedizdirmir. Amma borc kimi üstündə qalır və nə zamansa imkanı olacaqsa, o hər günə bir dənə kəsib miskin yedizdirəcəkdir. Allahuekuma salam olsun. Əssal. Məntiqilə sual belədir ki, həyat yoldaşım tam dindən uzaqdır. Uşaqlarına, ailəsinə qarşı çox yaddır və kobuddur. Ailənin bütün yükü qadının üstündədir. Bu halda qadır onu İslamda olması gərəkən kimi saymalıdırmı? Və təbii ki, əgər bir qadının həyat yoldaşı varsa, nə qədər ki onlar ayrılmayıbsa, qadın ərinə qarşı olan haqqlarını ödəməlidir. Düzdür, əgər o e, qadının həyat yoldaşı ərin mürtəd olarsa, müşrik və təkəfirlərdən olarsa, o başqa hökmə düşür. Amma nə qədər ki müsəlman hökmündədirsə və qadının öz ə, ərinə olan haqqı ödənilməlidir. Baxmır ki uşaqlarına qarşı yaddır, soyuqdur və s. və hətta ki koboddur və ya da ki ailəyə qarşı səhlənkarlıq edir. Bu fərq eləmir. Obu səhlənkanlığa görə, kövətuğa görə ailənin yükünü daşımadığını və o özünü qiyamət günü yükləyir. Və qiyamət günü ailəsindən sorumlu olduğu halda o yalnız və yalnız özünü bu halla yükləyir. Amma qadın e, təbii ki, e, ərinə qarşı olan haqqını ödəməlidir. Amma e, qadın əgər işləyirsə, qazanırsa, o zaman onun ərinin O qadının maşından bir qəpinə də belə toxuna bilməz. O artıq qadının öz mülkü sayılır və qadın ərin istədiyi kimi deyil, o pulu öz istətiyim təsərrüf eləyir. İstəsə yemək ala bilər, istəsə almaya bilər, istəsə paltar alır, istəsə almaya bilər, istəsə uşaqnı qəbul alır, istəsə almaz. Yəni əri deyə bilməz ki, sən işləyisənsə pulu gətir ver mənə. Mən nə hiss edim onu elim. Xeyr, bunu əslə edə bilməz əgər qadın işləyirsə, yəni işləyirsə, özünə vacib alırsa, o zaman qadın o pulun təsərrüfunda özü tək sahibdir. Yəni o əlindən izinsiz öz istədiyi kimi özünə sərf eləyə bilər. Və alaykumussalamun və rahmetullah. Eee sual belədir ki, qadın evdə onlayn işləyə bilərmi? Yəni kosmetik işilə. Eee təbii ki, əgər onun onlayn işi bu kosmetik işi Əgər sırf müsəlmanlarla alış-veriş edirsə, bu icazəlidir. Yəni işdir, yəni evində oturur və müsəlman qadınlarla alış-veriş edir, bu icazəlidir. Amma yox, bu alış-verişini cahillərlə edirsə, yəni istər onlayn olsun, istə birbaşa düşəndə vizual satış olsun, fərq eləmir. Yəni bu isə bəyinilən hal deyil. Çünki bizim cəmiyyətdə əksər qadınlar bu kosmetika vasitələrini İstər parfüm olsun, istər kosmetik olsun, əsasən kimləs üçüncü görsəmə, kimlər üçüncüsə e, yaxşı görsəmək üçün bunu edirlər. Yəni bəzən içölə çıxırlar. Və bu baxımdan təbii ki, e, ibadət etməyən insanlara bunların satışı düzgün deyil. Amma evində oturub yalnız bacılar arasında e, alış-veriş edilərsə, inşallah ki, eyb etməz. Və alaykumussalam və rahmetullah. Sağ belədir ki, Qadının əri işdə olduqda marketa gedə bilərmi ümmiyyətli həkimə və ya ə, özünə lazım əşya almaq üçün yaxın bacısı ilə gedə bilərmi yoxsa qadınların ən xeyirlisi ən xeyirli yeri evdir hədisi hədisi ə, qadın çölə çıxmamalıdır bu mənasına gəlir. Təbii ki, əgər bir qadının bir qadının yoldaşı sutqalarla işdə olursa, yəni iş növünə aslı olaraq ola bilər ki, sutqalarla işdə olursa və onun evinə lazım olan ə, əşyalarını, yəni yeyinti məhsullarını istəyisə, e, digər əşyaları e, deməli alacaq bir kişi yoxdur sevda, yəni qardaşı, oğlu o yaşda deyildisə və təbii ki, yalnız öz ehtiyacı üçün gedib alıb evinə qayıda bilər. Yəni bu maneə deyil. Amma digər halda isə qadının əri işdədir. Yəni səhər gedir və axşam evinə qayıda bilər. Və qayıdan da həmin o şeyləri də kişi özü də alıb gələ bilər. Ər vəziyyət bu cürdüsə, o zaman bəli, qadının ən xeyirlisi evində oturub çölə çıxmaması mənası gəlir. Yəni bu deməkdir. Yəni əgər onun alış-verişini edə biləcək ə e, onun yoldaşı, qardaşı varsa, qadının evində oturmaq ən əfzəldir. Amma dediyimiz kimi bu məsələ üzrülücə, yəni o hal yoxdur. Yəni qadının yoldaşı, sud qalanla işdə olur və ya hətta qardaşı yoxdur, uşaqları körpədir və özü lazım olan əşyaları dalın özü gedirsə, bəli bu artıq e, ehtiyac uzbatından bayıra çıxmaq deməkdir. Yəni ehtiyac uzbatından çıxır. Və onun içində həkim və qeyrə. Əgər onun yoldaşı gəlib onu həkimə apara bilmirsə, o zaman, e, yəni yaxın bacısı rəfqəsi ilə həkimə gedə bilər, həkimə gedə bilər. Amma təbii ki, bütün bunlardan onun yoldaşının xəbəri olmalıdır. Yəni evindən çıxdığı zaman ilk öncə yoldaşından izin almalıdır. Deməsən çürək almağa düşürəm, deməsən simits almağa düşürəm, həkimə gedəndə fərq eləməz. Yəni onun yoldaşının xəbəri olmalıdır. O yoldaşın xəbəri eləməlidir və yoldaşın iz yoldaşı izn verməlidir. O zaman qadın evini tərk edə bilər. Və alaykumussalam və rahmetullah. Sual belə ki, WhatsApp-da və s. ismayliklər olur. Onlardan yazışma zaman istifadə etmək icazə verilirmi? Mən bildiyim qədər müasir alimlərdən səhv etmirəmsə Süleyman Ruhayli də bu barədə soruşublar. Şeyx Süleyman Ruhayli ismayliklərdən istifadə etməyə icazəsi olmadığını söyləyib. Yəni mən bunu bunu bilirəm, təxminən 2 il əvvəl bu fətvası var idi. İnşallah hər bir halda çəkinçələr daha yaxşı olar ismaililərdən. Va alaykumussalamurahmatullah. Sol belədir ki, belə bir məsəl var ki, gecə vaxt evdən duz, çörək, soğan heçsə verməzsər. Bu nə dərəcədə düzgündür? Bu heç bir dərəcədə düzgün deyil. Bu yalan xurafətdir. Xırafatlar da özdəki, e, belə deyim, əla xüsusilə bu şişəməsəbində olanların xırafatlarıdır. Evdən axşam vaxtı çörəy verməzlər, soğan verməzlər, duz verməzlər və, və s. Bu əslində paxıl insanların xırafatlarıdır. Yəni bu nə deməkdir çörəy verməzlər? Yəni gecə sənin qonşun gəlir qapını döyür və evində yeməyə çörəy yoxdur və sənin çörəy istəyir, acdır uşaqları acdır. Sən deyəsən yox, keçə vaxtda evdən çörəy verməzsən, niyə vermizlər? Yəni niyə görə evin bələkəti qaçar deyə? Yəni soğan verməzsən niyə görə? Yəni çörək bələhət qəbul ediriz. Başa düşüm. Bəs soğan niyə? Bəs duz niyə? Deyirsən, "Yox, duz verməyəm, amma çünki evimin duzu qaçacaq." Soğan deməyəm, "Amma evinin soğanı qaçacaq." Hara qaçacaq sənin soğanın? Hara qaçacaq sən? sən evinin duzu. Bütün bunlar hamısı xürafahtdır. Heç bir əsli yoxdur. Elhamdullah. Əgər siz, yəni şəm əsəbində olanlar Bu xırafatın dalınca gedər insanlar. Əgər Əli radiyallahu anhu-nun əcivahətlərini araşdırsalar və görərlər ki, Əli radiyallahu xəlifəlik dövründə gecələr zillət qaranlıq olanda Əli radiyallahu anhu belində xurcudun içində çörəklərlə kəsilərə payırdı. Bax budur, Əgər Şiəlikdən danışılırsa, bax Şiəliyi Əli rəziyallahu nə yoludur və mənhecidir, amma çox təəssüf ki, Əli rəziyallahu nə yolu ilə gələn və alaykumussalamun rətulullah. Sual belədir ki, bir qadın var, əzan veriləndə qorxur, halı pis olur. Nəylə bağlı bu hal, hala düşməsi? E, Əvvəla bunu birbaşa desək ki, buna sehr olunub, biraz yanlış olar, xata olar. Çünki hədisdə qeyd olunub ki, Allah Rəsul sallallahu əleyhi və səlləm söylüyü ki, əzan veriləndə, əzan veriləndə şeytanlar əzanı eşitməsin deyə hava çıxarda çıxarda qaçarlar. E, bax bu deməkdir ki, deməli əzanda şeytanlar uzaqlaşırlar, cinlər uzaqlaşırlar. Amma bu insanda, yəni bu sif bu qadında əzan verəndə bu hal baş verirsə, ola bilsin ki, artıq e, bu qadın calıdı olunub. Yəni bu qadın calıd oldu. Yəni bunda müəyyən cadunun əlaməti var. Əlaməti var ki, bədənindən çıxa bilmirlər, amma narahatçılıq yaradırlar, təlaş var. İnşallah bu qadın e, ruhu oxuyanların biri ilə müraciət edəsin. Ona bir rukiyə oxunsun Allahın izni ilə. İnşallah ki, güman edirəm ki, bu rukiyə ona nəsə bir təsir eləyər. Rukiyə təsir eləyər Allahın izni ilə ya da ki özü özünə ruq yoxsun, bu da mümkündür. Eee, özünə oxusun, bu da mümkündür. Həm su yoxsun, o ruqiyalı sudan istifadə eləsin. İnşallah ki Allah izniylə şəfa olar. Va aleykumussalamualeykum. Eee, sual belə ki, bir qadın gec yaşlarında hidayət olunub. Soruşu ki, cahillik dövründə tutmadığım oruzlarımı tutmalıyam mı? Amma bilmiş, həm şey bilmişəm ki, Müsliman adını daşıyan oruç tutmalıdı, namaz qılmalıdı. Yəni bunlardan xəbəri m olub, hidayətim olmayıb. İndi mən nə etməliyəm? Bəzi müasir alimlər qeyd edirlər ki, əgər bir insan yəni namaz qılmamışsan öncə orucun vacibliyini bilibsə ki, oruc vacibdir, hər bir müsəlman tutmalıdır və tutmayıbsa, sonra isə namaza başladığı vaxtda və həmen tutmadığı orucuları də tutmalıdır. Yəni əgər yəni, tam ki qadın 20, 22 yaşında e, artıq bilib ki oruz fərzdir, vacibdir, hər bir müsəlman tutmalıdır, amma qadın tutmayıb. Amma üstündə məsələn 2 ildən sonra hidayət olub. Yəni 22-də bunu dərk elib, başa düşüb vacibliyini bilib, amma 24-də isə namaza başlayıb. Alimlər deyirlər ki, bu həmen bu 2 ilədir oruzun tutmalıdır, namazın qılmır amma Namaz qılmır, amma oruzdur, ona görə şey orucun vəzifəliyin hökmü bilir. Bəzi alimlər isə deyir ki, e, o, əgər namaza başladığı dövrdən əvvəlcəli e, orucun tutmur, hətta vacibliyin bilibsə də belə. Və inşallah Allahın izniylə birinci rəy daha üstün rəy idi. Çünki insan e, bir varçı insan başqa dinlə İslam'a gəlir bu üzürlü sayılabilər. Bir də var ki, elhamdülillah bir insan müsəlmandır və müsəlmanlığın da dərk edir, bilir. Amma orucun da vacibliyin fərqin bilir, amma səhlənkərlik edir, tutmur. Amma süslən bir və ya 1000 ildən sonra isə hidayətə gəlir, sənamaza gəlir də təbii ki, inşallah ki, keçmiş orucuları tutsa, yəni o vacibliytdən boyunca bildiyi orucları tutsa, inşallah daha yaxşı olar, daha düzgün olar.